ölümdən qoruyan yataq torbası. Tutuquşu balıqları gecələr qəlsəmə boşluqlarının üst kənarındakı sekresiya vəzindən jelatinə bənzər bir maddə ifraz edirlər. Həmin maddə müəyyən bir müddət sonra balığın bədənini örtən şəffaf yataq torbasına çevrilir. Bu yataq torbası tutuquşu balığını qoxlayaraq tapıb ovlayan ilan balıqlarına qarşı qalxan funksiyasını yerinə yetirir və onu yem olmaqdan xilas edir. Qoxu izolyasiyasına görə ilan balığı tutuquşu balığının yanından keçərkən ovuna toxunsa da onun varlığını hiss etmir. Tutuquşu balıqları gecələr istifadə etdikləri bu qoruyucu örtüyü necə əldə ediblər? İlan balıqları güclü qoxu alma hissinin öhdəsindən gələ bilən bu cür mühüm bir maddəni necə kəşf ediblər? Şübhəsiz ki, bir balığın öz bədənində kimyəvi maddə istehsal edib, özünü bu maddə ilə örtməyi düşünməsi, planlaşdırması və həyata keçirməsi mümkün deyil. Bu cür mükəmməl kamuflyaj metodunun, şüurlu dizaynın məhsulu olduğu açıq həqiqətdir. Göylərdə, yerdə və ikisinin arasında olan hər şeyin yaradıcısı olan Allah, tutuquşu balığını da bu bənzərsiz müdafiə sistemi ilə birlikdə yaratmışdı. Qovulmuş şeytandan Allaha sığınıram. Göylərdə və yerdə kim varsa, onundur. Hamısı ona boyun əyər.